Salam əziz izləyicilər, abituriyentlər və müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün biz Dövlət İmtahan Mərkəzinin abituriyentlər üçün olan informatika kitabındakı 4 nümunəli situasiyaya nəzər yetirəcəyik, onun həllinə baxadıq. Bunu rahat etməyədən ötürürəm. Mən bir dənə Word sənəd də açım. Həmen belə sualı götürəm, atı mara. sualın birinci hissəsi, daha doğrusu 1 və 2 nömrəli olan hissəsi. Yox, belə səliqəli hissə olacaq. Qo ard-arda saxlayaq. Daha sonra isə 3 3 nömrəli sualda götürəyik. Deməmirəm. Situasyonu su oxuyuruq. Deyir ki, müəllim informatika fənnindən kiçik summativ qiymətləndirməni 12 nəfərlik sinif üzrə dəyənləndirmək üçün şagirdlərə orta qiymətin və maksimum qiymətin tapılması tapşırığını verdi. Deməli, ə, nə var burada? Burada bizə nə lazım ola bilər? 12 nəfərlik sinifdir. Dəyənləndirmə üçün şagirdlərə orta qiymətin və maksimum qiymətin nin tapılması tapşırığını verdi. Tapşırığın həll alqoritmi üçün qurulmuş blok sxemdə sual işarəsinin əvəzinə uyğun ifadələri yazın. Deməli, burada görürük ki, ilkin olaraq n-i 12 götürüb, yəni 12 nəfərin olduğunu göstərməyədən ötürürük. Daha sonra biz burada ə, ilkin cəmin 0 olduğunu görürük, yəni götürülmüş səbəb odur ki, bunu dəfələrlə demişik artıq ə, cəm prosesində daal batalcəm prosesində ardıcıl cəm prosesində cəmin ilkin qiymətinə ehtiyacı var və bu bir qayda olaraq 0 olaraq götürülür ki, digər cəmələr ora yığılsın və 0 ümumiyyətlə cəmə nə ilə nə belə təsir etmədiyinə görə götürülür. Daha sonrasa m 0 götürüb tutaq ki, hələ biz təyin edə bilmirik ki, bu niyədir. Bunu hələli bir sual altında qoyuruq. Daha sonra görük i ilkin qiyməti 1, i-nin kiçik bərabərdirmi m? ə strukturun görə, yəni n dəfə bir proses baş verir. E, i n2-dən sonra artıq çıxışa gedir. a dəyəri bir şey hesablanır, daha sonra isə a ilə m çıxışa verilir. Və bizə gördüyünüz kimi orta qiymətin və maksimum qiymətin tapılması tapşırığını deyir. Deməli onda bu belə çıxır ki, burdakı a orta qiymətdir. Orta qiymət. Daha sonra isə m burada gördüyümüz m maksimumdur onda m niyə 0 götürüldü bizə məlum olur. Çünki ə, ə, ədədlər belə deyək, üçün dəyərlər üçün, daha doğrusu, summativ qiymətləndirmənin qiymətləri üçün ən pis halda belə deyim, ə, maksimumun minimal qiymətini götürə bilərik. Yəni m-i 0 buna görə götürdük. Çünki ixtiyari halda bundan böyük nəsə olacaq. Yəni ona görə rahat götürə bilərik. E mi sıfır. Ə, ümumi ədədlər çoxluğunda isə E mi sıfırı götürə bilmirik belə şəkildə. Məni nə edib? N dəfə bir şey daxil edib, gələn gələnmizin rəngini qeyd edək. Nə edib? Daxil edib, qiymət daxil etməsi. Təhlil edirik ki, qossa daha xeyirə olsun qiymətin daxil edilməsi, daxil edilməsi özümüz üçün belə bir işarə qoymaq yanı verir. Daha sonra daxil edilənləri nə edə bilər? Aha, daha sonra bizə gördüyümüz kimi S-in hesablanması prosesi yoxdur. Və bu i 1-dən n-ə kimi gedir deyə nə ola bilər burada? i 1-dən n-ə kimi necə addımlayır? Yəni 11-dən 12-yə kimi n dəfə bir prosesi icra etməyə gənətür. Onu burada göstərə bilər. Burada da göstərə bilərlər əslində, çünki fərqləmir cari vəziyyətdə. Burada nə olar onda? i-yə məlümsət i+1-i Yəni n-in hər dəfə təzə qiyməti köhnə qiymətindən 1 vahid artıq olur. Yəni 1 2 3 4 5 6 7 nə isə 12 13 çıxışa verir. Yəni n dəfə bir prosesi e, ifadə etməyən ötürür. Belə bir şey. Nə isə saymağa ehtiyacımız var. Burda 1-1 sayılır. Daha sonra isə, yəni e, ikinci sualda nə olduğunu təyin etdik. Birinci sual işarəsinin yerində isə baxaq görək nə ola bilər. Gördüyünüz kimi biz ə, S ilkin vaxtda burada 0 olub, sonra isə S ilə bürüdük. Deməli hər dəfə biz burada necədirsə S hesablamışıq. S nə idi? Bəs bizdə S ə, cəm idi. Niyə görə? Çünki cəmi saya böləndə orta qiymət yaranır. Yəni buradan biz S-nin cəm olduğu, cəm yaza, cəm olduğunu təyin edə bilərik. Buna görə də mən burada deyə bilərəm ki, burada S hesablandı. İndi S necə hesablanır? S hər dəfə qiyməti cəmə əlavə etməklə, cəmə əlavə etmək strukturu bu şəkildədir. Nəyə əlavə edirik? Dədə rəngi dəyişək. Q dəyişəni haqqı ki sumativin qiymətidir. Yəni bu şəkildə yaza bilərik. Və yaxud bununla bunun yerində bu dəyişiklik ola bilərdi. Yəni belə. Deməli cavabımız nə oldu yekunda? Cavabımız 1 oldu. Bu isə S n əməsət S plus çünü, yəni S-ə çünü əlaqə etən anlayışı verir. Daha sonra isə E məməsət E plus 1, yəni E-ni 1 vahid artır anlayışını verir. Daha sonra tapşırığın həlli üçün Python da Python dilində yazılmış proqramı tərtib edin. Tamam. Deməli bu üsulu fərqli-fərqli işlərlə yaza bilərik, siahət tətbiq etməklə, siahət tətbiq etməməklə. Mənim məsləhətim onlardır ki, abituriyentlərə ümumiyyətlə yaxşı olar ki, ən dənə bir şeyin ifadəsini verəndə ən dənə anlaşılacağı olanda bunu bir siahətdə saxlasınlar və sadəcə Ctrl+Delete biz hələlik Dövlət İmtahan Mərkəzinin kitabında olan strukturla yazacağıq, daha sonra isə dəyişəyik. Deməli, Bizdə nə var? Bizdə birinci n-in qiyməti götürə bilərik, misal üçün 12 və yaxud birbaşa 12-dən istifadə edərək bunu keçən situasiyada da vurublanmışdıq biz. 3 nömrəli situasiyada da hansı ki harda idi? Deməli 85 yox, orada değildi. Harda idi bu sualdan harda səvari idi? Ən hə, 85 mənimsədə məyə və yaxud 2 nömrəli situasiyada n-i 18 mənimsədirməyi Belə də edə bilərik, necə hissəsə edə bilərik. Məsələn, mən qiymətlər adlı bir siyahı götürəcəm, hansı ki, dediyim kimi, Titimin kitabındakı strukturla yazacağam. Niyə? Ən dənə bir şeyi ora yığmaqdan ötürü. İndi mən istəyirəm n-ə 12 deyərəm, istəyirəm demərəm. Yəni elə birbaşa 12-dən istifadə edərəm. Gəlin elə aydın olsun deyə n-ə 12 verməyək hələlik, çünki ə, o strukturda ikinci situasiyada vurulmuşdur. Nədir əgər n n n bir şey daxiləməli lazımdır n də. Bunun üçün ən rahat struktur i e in range for e in range 0 12-dir. Daha bunu belə də yaza bilərlər. 1 13 daha sonra nə bilim 2 14 fərqi yoxdur. Yaxşı olar ki belə. Niyə görə 0-dan 12-yə kimi 12-ni almamaq şərti ilə natural ədədlərin sayı, ıı, deməli 12 dənədir. Yəni belə deyək. Bu intervalda amma belə bir intervalda səbəb birinciin işləmə strukturdur. İndisəsini almır. Python-da istəyəri yerdə indisəsi alın. Nə edəcəm? İstifadəçi tərəfindən daxil olunacaq bir şeyləri mən yığacam nəyə? siyahı, hansısa qiymətlər adlı siyahımıza append elirəm nəyi? İstifadəçi tərəfindən daxil olunacaqdır hansısa bir dəyər amma bu ə, baldır, yəni belə deyək, qiymətdir. Bunu ədəd tipinə çevirmək lazımdır. Bunlar yaxşı olar ki, keçən situasiyada vurğuladığım kimi belə növ suallarda float tipa çevirək, çünki hesablanacaq ədəddir, belə deyək. Həm də sumatik qiymətləndirmə ə, yəqin ki, kəsr hissəli, yəni həqiqi ədədlər strukturunda ola bilər, lap olmasa belə Yəni burada float bizə yandış cavab verməyəcək. Ona görə bu şəkildə qeyd etdim. Yəni hər dəfə əlavəladım. Daha sonra nə edərəm? Daha sonra mən artıq məndə bu qiymətlər var deyə sadəcə belə eləyə bilərəm. Mə mənimsədərəm maksimumu, yəni maksimum funksiyası bizə verilmiş siyahıdakı və yaxud topludakıdır, belədir ə maksimum qaytara bilər. Bunlar da ədəd tipindən deyə. Nəyə? Qiymətlərin. Mən bunu M-də artıq bu qiymətləri ə, saxlaya biləcəm. Orta qiymət deyə bir şey isə bizə bunların cəmini, nəyə? Qiymətlərin cəminin sayına bölməyi ilədir. Sayına bölməklə edə bilər. Say da bizdə 12dir. Belə yaza bilərik və ya xo, dediyim kimi əvvəlcədən n-i 12 götürüb burda en ifadəsi işlədə bilərik. Yerxunda isə nə edəcəm? Print edərəm. Nəyi? Çıxışa verəndə bizə 2 dənə dəyişən var. M orta qiyməti və m. -i. Bu şəkildə çıxışa verə bilərəm və ya xod ayrı-ayrı printlərdə verə bilərəm. Print m. Biraz bəzəyədə bilərik. Deyirəm ki, lap burda orta qiymət orta qiymət orta qiymət belə bir şey bəziyək vergül aha belə bir strukturda belə bilərik qoy burada bilərim boşluq qoyaq qurt salıq olsun ə, eyni burada max qiymət deyə bilərik maksimum azərbaycan dilində strukturda yoxdur maksimum qiymət deməli daha sonra belə bir strukturda yaza bilərik. Ə, yəni sprint ilə oynamıram da və həqiqətən də yoxdur. Gəlin n-i 12-yə, 5-dən üzərindən gedək. Yor özünüzə 8 dənədə daxil edin. Demə nə edək? Deməli 12, məsələn 24, 40, 35, 46 və 7 tutaq ki, ə, bir də də 50 var. Gördüyümüz kimi orta qiymət 33.4, maksimum qiymət həqiqətən də 50-dir. 96, 120, 155, 167-ni 5-ə böləndə həqiqətən 33, də 33.4 alınır. Düz deyirəm 30.17 də bəli. Gördüyümüz kimi bu da oradadır. İndi bunu başqa necə yaza bilərik? Deməli, siyahı gəlin bu sum funksiyasına əvəz edə bilərik. Deməli, sum funksiyasını biz for-la əvəz edə bilərik. Bunun üçün ə, gəlin əgər sum funksiyasından istifadə etməyəcəksə biraz optimalcə də deməli max-a da max funksiyalarında istifadə etməyəcəmsə, o zaman nə edək biz bunu? Cəmi dędən hesablayaq. Bu zaman isə artıq heç bunlarla 12-yə qaytarıb qiymətlər adlı bir siyahıdan istifadə etmədən edək. Deməli necə? Edə? Eynən blok çıxım strukturundakı ə na uyğun olaraq nə deyə bilərəm? Deyirəm ki, S var əvvəlcədən 0-dır qiyməti ilkin olaraq. Gəlin bir baxaq və baba eynən burdakı struktura uyğun olaraq mən edəcəm. M-i 0 götürəyim, max-ın ilkin qiymətini deyək buna. Demə ilkin qiymətini 0 götürürəm və hər dəfə daxil elədim ədədi sadəcə cəmə əlavə edirəm. Bu hazır strukturdur, dediyim kimi burdakı sual işarəsinə yerinə. Və bu i 1-dən n-ə kimi baş verən bir prosesi isə indi bir az da while-a keçidli biləyəcəm, hələlik for-dan yazırıq. Edib bitirəndən sonra isə orta qiymətdə nəyi tapacam? S bölmüş n-i və icra etsəm, gəlin icra etməmişdən qabaq bir dənə bir şey kopyalayaq. Bunu kopyalayıram. Ctrl Z İccədə bizə 12 bunu təzən 5-ə salım, 5 dənə istəyək. Control C, RAM, Main, OK. while string n i i i aidə bunu kopyaj götürməyə çalışdım. icra edə. Deməli 12, 23, nəm 42, 27 və tutaq ki 14. Gördüyümüz maksimum qiymət niyə 0? Aha, biz maksu hesablamadıq ona görə. Deməli, orta qiymətlərə baxaq. 35, həş, 80, 94, 107, 101, 121, 121-i 5-ə böləndə 24.7. Yəni maksu hesablamadıq. Deməli, maksu da hesablamalı idi. Necə? Diqqətli siz burada bir ım, burada bir şərt var. Deyir ki, QM-dən böyükdürsə biz də eyni strukturu edəcək. Onda deməli bu daxil ediləni bir şeyə məlümisə də belə deyək Q-ya məlümisə də daha sonra isə Q-ya Q-nə cəmə əlaqə edib deyək ki Q böyükdürsə m-n deməli bu ə, artıq bu vaxtda kim olan Q deməli Q böyük cimlə yox aha bu vaxtda kim olan m m artıq belə deyək ə, maksimum ola bilməz. Ona görə cari vəziyyətdəki Q-nu hələlik maksimum olaraq təyin edilmiş oluram. Control C kopyaladım və icra etdim. Control V paste. Niyə görə niyə görə doğru olmadı? Baxaq bir də nə deməli orta qiyməti maksimumu V. Hə, dəyişən adına görə icra edək təzə təşənnədən m, m m s s sə vurduq aha yenidən icra edək 5 dənə də 3 tutaq ki həm 12 34 56 23 həqiqətən 56 də düzdür maksimum 15 49 105 528-i 5-ə böləndə həqiqətən 25.6 idi 125 25.25 məni 25. tutdu. Başqacır yaza bilərdikmi bu iki üsulu bir-birinə qataraq Nəçə cür istəsək strukturda yaza bilərdik, amma sadəcə bir struktur əlavələyəcəm. Deməli buna obyekti mən, şey mən kommentə alınam. Bu strukturu verməkdən ötürü deyəcəm ki, i deyə bir şey başlayır 0-dan nə qədər ki i < n-dən bu işi gör. Hər dəfədə sadəcə i-ni bir vahid artır. Əgər diqqət etsək, yəni bunun ölçüsünə biraz keçiləcək tamgələr 26 apply okay. Bu şəkildə görərik. Deməli, 0-dan başlayıb n-də, yəni m axırıncı dəfə n-1 alacaq n olanında, buna görə bunu zətn belə də yaza bilərdi n-lə blok skendəki struktura uyğun olaraq. Dəyiyim kimi bu üsulları gəlin indi 12-yə qaytaraq normal olaraq belədir. Yəni bu for əvəzləməyi üçün mən bayaq ki struktur qurdum. Niyə burdan eyni birdən başlaya bildim? Həmçinin burada belə deyək, 1 n+1 ola bilərdi. Yəni burada 1 13 aralığı, intervalı. Ona görə ki, burada default anlayışı verir indeksli, yəni 0-dan başlamağa məcbur deyiləm. Bu strukturdan biz yaza bilərdik belə bir şey. Daha sonra buradan nəสะ edə bilərdiyimi, bu şərtin inkarını da yaza bilərdik, inkarı değilsə belədir. Daha sonra başqa nə edə bilərdiyi burada titim kimi, yəni ə, bu alqoritmik strukturdur, yəni C-dən siyas istifadə etmədən. Belə keçək növbəti ə, suala, artıq növbəti sualımızda nə var? Növbəti sualımız biraz qarışıq sualdır. Şadjın bir orta qiyməti ilə maksimum qiymətləri arasında çarjilərin orta qiymətləri və maksimum qiymətləri arasında Kı, tam ədədləri tapan proqram. Aha. E, deməli bayaq çünənəsə bir elə bir ki, gözümə yaxşı demədi. Yox, bir, bir çıxıntı yaxdı. Bölmüşük, bölmüşük deməli. Şarjın orta qiymətləri və maksimum qiymətləri arasında tam ədədləri tapın. Deməli, şagirdin orta qiyməti ilə maksimum qiymətləri arasındadirsə Artıq sən oturub orta qiymətlə maksimum qiyməti hesablayansan, sən yazmırdın. Niyə görə? Situasiya strukturuna görə biz sual o o artıq bu bacarıqdadır. Köhnə qaydalara görə. Daha sonra mən nə edə bilərəm? Şagirdin orta qiymətləri ilə maksimum qiymətlərin hesablanması. Bunu necə edək? Hesablamalıyam yox, daha doğrusu daxil etməliyəm. Mən deyim. Deməli, o qeyd edəcəm orta qiymətini daxil edirəm birinci. İstifadəçi tərəfindən gəlinəcək, götürüləcək məlumat nədir? float tipə çevirir çünki ədəddir. icra etdim buna bura. Daha sonra eyni bir şeyi imsin edirəm. Yenə də bu float tipdan bir şey götürərək edəcəm. Gəlin, Ctrl Z və Ctrl V. Deməni bu şəkildə qoy qalsa Yaxşı, artıq boşdaqlar etsək. Hə. Deməli, bu addətlər oldu məndə. İndi, məsələn, dandır var ətdi. Ə, ortaq qiymət və maksimum qiymət belədir. Arasındakı tam addətləri deyir. Mən bunu necə yaza bilərəm? Tam addətləri. Ə, düşünək niye görə düşünürük indi hal-hazırda çünki burada fərqli hallar var, o halları analiz etməliyik. Deməli, tutaq ki, artıram şagirdin orta qiyməti 12 də ola bilər. Məsələn deyirəm, ha, 13 də ola bilər, 12 də. 13 də ola bilər. 13.5 -də, -də, də ola bilər. Yəni kəsrlisiz. Eyniəm, tutaq ki, şagirdlərin maksimal qiyməti 20 də ola bilər. 20 tam, 10.2 də ola bilər. İndi belə. Məsələyə gəldik. Bəzi hallar var ki, bunların arasında natural ədəd yoxdur. Məsələn hansı hallarda? Əgər orta qiymət 12, ə, maksimum qiymət məsələn 13 olsa, tam ədədlər ikisidə tam ədəddisə, daha sonra başqa hansı hall var? Ə, kiçik tam ədəd olub, aralarında başqa tam ədəd olmadığı hal var. Belə gördüyümüz kimi, daha sonra belə bir şey var. 12 tam tutaq ki, 12.4-dən belə deyək, 12 tam 12.9 arasında. Amma, deyəsən ki, müəllim, birdən kiçikdirsə aralarındakı məsafə, deməli, amma elə hal var ki, bunlar arasında bir dənə ə tam ədəd ola bilər belə görsən həllərdə. Bu hansıdır? Məsələn, 12 tam 0.7 deyək və bu tərəfdə isə 13 tam 0.1 deyək. Bun arasında 13.1 ədədi var. Yəni bunu bir dənə ə, təyinləmək lazımdır ki, bu haçan olur? Bu deməli belə nə vaxt ola bilər? Bu o vaxt ola bilər ki, diqqətliyin yəni p-dən kiçik fərqləri birdən kiçik olanda da, düzümü? Bax, fərqə birdən kiçik olanda burada yoxdur, düzümü? Fərqləri birə bərabər olanda burada yoxdur. Ə, amma həçən fərqləri birə bərabər olanda yaxud birdən kiçik olanda, məsələn bu kitabda 7 deyək, 13.7 ola bilər. O o, va o vaxt ki, gördüyünüz kimi ə, bunun belə deyək, int düşür, ə, tam ədəd tipi 13-ə düzümü? 13-ə o tipi özündən kiçik olub, o bilsə də ondan bir vahid kiçik olan halda. Gəlin yazaq, gəlin yazaq. Deməli, artıq məncə təhlil elədik. Deməli, bu halları ə, nə deyim, birdən fərqləli birdən kiçik bərabər olan hallardır. Fərqləri birdən kiçik bərabər olan. İxtiyari halda fərqləri birdən kiçik bərabər olan. Deməli, diqqətli faylları birdən. Ona görə mən gələ deyə bilərəm ki, qardaş, çabə ilə əvvəlcə də onları tam ədəd tipinə çevirək ki, çabə ilə, uş, nə vardı? Deməli. Elədir. Oqeynin qiymətini dəyişəm. Oqeynin qiymətini necə dəyişəm? Deyim ki, oqeynin qiyməti int tipinə çevir. Aha. Yox, başqa dəyişəndə saxlayım, qoy o başqa dəyəndə elə kitabdakı struktura uyğun olaraq o okay. g b-y də mənim set int tipinə tutaq ki e mən və nədir indi gəldik bura. Deməli bu bunların təməddət tipləridir, düzümü? Deyim ki hansı halda yəni bunların arasında təməddət yoxdur demək. A sözsüzdür ki m-dən kiçik bərabərli şərti ödədir də həmişə çünki orta qiymət maksimumdan böyük ola bilməz. Deyirik ki, əgər b - a kiçik və yaxud bərabər olsa 1-ə Srazı kitabda yazılıb ki, Srazı dedi ki, belə ə, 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 ədəd yoxdur, düzümü? Ədəd yoxdur. Amma biz diqqət eləsə, yəni ə, ə, əgər çi bunların ə, bu halda baxın, gördünüz kimi 12 və 13 qiymətlərə orta qiymətlə və maksimum qiymətlər arasındakı tama detallardır. Qiymətlərin tamı arasındadır əslində. Deməli, bəli, burada diqqət edək. Bu olsa 13 int tipindən. Bu olsa 12. Görünür ki, bunların arasında yoxdur, amma əslində var. Düz, deyilmi? Ona görə biz bu halı bu hallardan ayırmalıyıq. Bunun da bir yolunu fikirləşməli iki necə edək? Düşünək. Cinarə, bu hal ə Deməli, əgər bunun int tipli olanı özünə bərabər deyilsə. Bax, əgər, ə, belə deyək, ə, bu olmalıdır bunun içində bunla düşünə bilədiyimi, nə oldu mənim? Deməli belə. Kiçik bərabərdirsə, düzümü? Ə siz bərabərdirsə lap 13 tam olsun 10.2. Bir dəfə fərq vəziyyət yaradır. Kiçik bərabərdir olma ehtimalı var. Haçan olmur, haçan olmur. Bunun int baxın. Yox, onda da deyil. Gəli baxaq. Haçan olmur. Deməli bunun int ilə floatı fərqli olanda ə, bunun da int ilə floatı fərqli olanda. Ümidvariyam ki düz düşündük. Deməli, ə, belə ədəd yoxdur hələlik satlinin özümüzə. Deyirəm ki, və əgər deilsə, deməli, çünki belə. O fərqlidirsə, a bunun in tipindən olandır. O fərqli bir dənə də qayıdar, təəyyənlə görmədi deməli. A, Deməli, ikisi də eyni vaxtda float olanda və bir-birindən intləri fərqli olanda, düzdürmü? İkisi də, ikisindən biri int-i özünə bərabərdirsə, ev, tezə qeyd etmişəm, B-dən fərqli, demə? A B yox, üzrə sayın, O2-dən. O2 bunun floatıdır. Əgər fərqlidirsə və ya ə, deməli, və ya Ənənəti mənim kimi. A O C-yə bərabərdirsə və ya bu bulzəminə çıxdı artıq. Deməli, P parametrdirsə nəyə? M-ə. Çünki belə olanda nə halda düşür bu? Bir də deməli, deməli burada float deyil də belə deyək, 13 olub 13-ə düşür belə halda da ola bilmir. İkisindən biri ə, yəni nöqtələdə deyilsə. Onda bu olur. Belə halda deyirəm ki, yoxdur. Print belə ədət yoxdur. Ə, zaten ə, bu girənlər sonra bunun ata bilərəm içəri burada endən yaza bilərəm. Yazaraq onu da. Yox, əks halda artıq mən nə edə bilərəm? Əks halda mən deyirəm ki, mənə necədən başlamaq lazımdır. Mənə artıq A-dan yox, A-dan bir vahid o tərəfdə. Hələlik dinin kitabındakı struktura yasaq. Deyirəm ki, i başlayır bununla və davam edir i dx b olduğu müddətçə nə edə bilərik biz? Aha. i dx b olduğu müddətçə biz deməli belə HCdir belə oldu müddətçə mən hər dəfə printerləcəm sadəcə eyni və eyni bir vahid artıracam. İ başqa bir işim qalmayacaq. İndi isə yoxlayıraq nəsə biraz şübhəyə qaldım. Buna dediyimiz kimi. Deməli gələn daxilidir 12 və 13. Belə ədəd yoxdur, həqiqətən də doğrudur. Sonra 12.3 və deyək ki 13.1 Aha, niyə bir şey çıxartmadı bu? Diqqətlə. Deməli, bizim sıxıntımız nədir? Belə o zaman halda bu 13-ü çıxarda bilsin deyə mən B-dən deməyəcəm. Baxın, mən deyəcəm ki, 8-dən çünki 13-ün özündə görüm. Ona görə icra edərəm. Deməli, 12 ilə 13 gördüyünüz kimi belə ədədi yoxdur. Sonra 12 tam 1.3 ilə 13.1-in arasında yenə çərtmədi. Niyə? Baxaq bir də nə? Ə e N-in qiyməti kiçikdirmi? Niyə görə olmadı ki? Diqqətli ol. E N-in qiyməti mən float tipindən atdıq 13. M yoxda? M yox. Aha, yox M-dir də. Nə isə etdilər ki, biz burada diqqətli ol. ə başlayır. Y oldu. 12, 12-dən bir atdıq,ladıq, oldu 13. 13, 13.1-dən kiçik də axı. Niyə ödəmərsən ki? Niyə ödəməsən ki? Diqqətli ol. Niyə ödəməsən? Aha. Aha, bu şərtə girdi, deməli, deməli ay ay. Deməli bizim struktur səhvimiz nə idi? Bunu bu şəkildə yazmalı idi. And bu şərtin içində belə ə ifit hardam artıq və eyni zamanda belə. Baxaq bir də nə də səhv. Aha bu şərtə qalıb. İcra etsək, daha sonra yazıram bura 12 tamam. 12 13 yazaq. Belə də yoxdur. Əgər bu şərtlərdən biri eyni vaxta doğrudursa, yəni bunla bu, bu eyni ödəmalıdır və eyni zamanda bunlardan biri ödəmalıdır ki, bölərdən biri də belə ədəd olmasın. Stopandırıram. Deməli 12.3, 13.1. Gördüyünüz kimi 13-ü çıxartdı, həqiqətində bunlar arasında 13 var. Daha sonra aa, biz nə edəyik? 12.1, sonra 13-tən ə belə deyək 13 desək artıq bu şərt doğru olacaq deyə. ə belə deyək bu şərtdə doğru olacaq deyə. Bu şərtdə doğru olacaq deyə. Deməli, ə yekunda bu doğru olacaq deyə bu f belə deyək ödəməyəcək. Yenə də amma bir sıxıntı yaşayacaq biz. Deməli haçandır. Baxın, əgər mən 12.6 və yazsam ki 12 tam 10.9 bu bizə heç bir cavab çatdırmayacaq. Sə də çıxartmalı idi ki, belə bir ədəd yoxdur. İşdir cəhət. Mən bunu ora çevirsəm, ora, ora çevirsəm görəyin nə baş verir. Niyə görə? Bu baş versə, bəyyə, bunu artıq nöqtəcələrə ehtiyacı yoxdur. Və ya bunlardan biri baş versə, yox, deməli nəyisə strukturu qura bilməmişik. Şey, hələ düşünə burada nəyə sıxıntı yaşayırıq biz? Baxaq. Mhm əə bunu ən yazsam bu ödəyirsə artıq əə gəlin belə deyək bunu da bir də obşi ora atıram bunu da ora atıram deyirəm ki ə, hər ikisinin yəni və yaxud və yaxud a bərabərdirsə b-yə belə desəm artıq çünki ab nədir ə belə olan hallı nəzərə almamışıq bir dənə biz diqqətləsiz burda qeydləməmişik heç bir yerdə ona görə bax düzgün təhlil eləməmişik deyə belə bir sıxıntı ilə qarşılaşıırıq a bərabərdirsə b-yə yəni ə, deməli nə var ki belə bir ədəd ə, yoxdur səbəb nədir ikisinin də deməli ə, tam hissəsi eynidir dəqiqə də ki belə əlaqəti yoxdur indi yoxdur binəcə halı 12 13 belə ədəd yoxdur, olmalı değildi zaten. 12.4, 12.9 belə ədəd yoxdur. Daha sonra, mənim, sonra 12.7, 13.4, 13-ü çıxartdı. Məncə burada bir bəzən əxtralmadır artıq, artıq, amma yenə də yaxında bir dənə də təhlilleyə. Necə ki, dedim kimi qəbul imtahanında da siz bu təhlilləri aparmazsınız ki, proqramımızın doğru olduğuna arxayın olasınız, amma hardan və rə güzeldir. Deməli, zətkən birdən böyük hallar, deməli, həçan bizdə intibir, ə, belə elə də olmur. Əgər pulların ikisinin tipi, belə deyək, bir-birinə bərabərdirsə. Əgər ikisindən də int tipinə çevrəndə bir-birinə bərabərdirsə. 12 tam neçə, 12 tam neçələri və yaxud 15 tam neçə, 15 tam neçə. Əks halda əks halda deməli bərabər deyilsə, onda deməli ə, bunların fərqi 1-dən kiçik bərabərtisə, deməli bu hallar hansallara düşür? Ya belə olur, ya belə olur. Ə, Bu xalı oradan qaldırmaçım. Mən dedim ki, bunların ikisi də float olanda olur. Deyim ikisindən biri ə, belə deyək, int tipindən özü float-ına bərabərdirsə, onu da harda ifadə edədik? Biz burada ifadə elədik. Ümidvaram ki, artıq bizdə bir səntr yoxdur. Bu forla yazmaq məqsədə uyğun deyil əslində. Çünki niyə görə? Forla yazsam mən burda keçirdəcəm B-yə ə, yaza bilərik forlanda, amma keçirdəcəm B-yə, tutaq ki, deyirəm, yazıram 12 və tutaq ki, deyirəm, ay 12 yazmayacam. Deməli nə edəcəyidik? Stop bəndirirəm. 12.7 və 13.2. Gördüyünüz kimi heç bir təsir effekti almadıq. Yox, kiçik bərabərdir B desəm, baxaq burada hasillarda sıxıntı ola bilərik. Məncə 12 ta 12 ilə belə deyək. 12.7 belə ədəd yoxdur, çıxartmalıdır, düzdür? Bir dənə bizdə bu vəziyyət 13.1. Aha, 12 çıxardıq. Onda deməli, əgər bir yanışa uğramadıqsa, bura gəlibsə deməli dəqiqdir ki var. Yormuram özümü və mən bu strukturla belə də i-nin ilkin qiymətinin a+1 olmaq strukturu var və bunu yığıb bir yerdə bir for-da ifadə eləyə bilərəm əslində. Bunu necə edəcəm? Deyəcəm ki, for i deyə bir şey dəyişir i deyə bir şey dəyişir neçədən a+1-dən başlayaraq a+1-dən başlayaraq b+1-ə kimi desəm əgər Yəni B-dən kiçik olduğu müddətcə. Və bizdə dediyim kimi sıxıntı yarada biləcəyi halları qeyd eləm, belə ədəd yoxdur, həqiqətən. Sonra 12.6, tutaq ki, 12.9 belə də yoxdur. Gözəl 12. tutaq ki, 9 13.1, aha 13. Deməli, gördüyünüz kimi forla belə də əvəz edə bilərik, amma əslində sadəcə belə ədəd olmar hallar ya ə belə deyək. A ilə B bir-birinə bərabərdir, yəni bunların int tipinə çevrilmiş halıdır. Yox, bərabər deyilsə, onda a, bu şərt ödəyir və eyni zamanda bunlardan biri ödəyir ki, bu ödəməsin. Qaydandım? Zaten a bərabərdirmi? a, a bərabərdirmi b-yə olmasa, aha, dediyim kimi bu şərt ödəyirsə belə ola bilər. Ümidvaram xeyrimizdə idi. Yəni sualı belə deyək, ilişdiğimiz sualı təcərrübiilənmək lazımdır. Hansı hallar bizə sıxıntı yarada bilər? Onları görə bildik. Yəni məqsədimiz artıq situasiya suallarında bu cür nə idi? Yəni gördüyümüz kimi bir neçə vəziyyəti biz yazıb onu toplu şəkildə qurduq. Belə ümidvaram Çox xoşunuza gəldi. Fikirlərinizi bildirməyi unutmayın. Əgər hardasa bir xəta falan görürsüzsə, kommentdə bildirin. Yəni daha ə, məqsədə uyğun həll bilirsinizsə, kommentdə bildirə bilərsiniz. Onu da sonradan biz analiz edə bilərik növbəti videomuzda. Sağ olun. Sağlamat qala. Növbəti görüşlərədək.